Nəticəsi necədir? Evdə iki uşağımız var, iki qızımız var və üçüncü övladımız oğlan gəlir. Xoş gəlir, səfa gətirir. Keçir eləməkdə səbəb nədir? Bu hamiləlikdən öncə uşaqlıq yoluna rekonstruktiv əməliyyatına ehtiyac olubdu. Böyük ehtiyac var idi, əməliyyat aparılır. Ona görə də artıq təbii üsulundan doğuş mümkün deyil. Və ona görə keysəriyyə əməliyyatına göstərişimiz var. Keysəriyyə əməliyyat edirik. Və çox qısa bir çox ağrısı, dəfə artıq uşaq əlimizdə olacaq inşallah. Dostu görsən yaxşıdır onu. Keysəriyyə əməliyyatının bir neçə üsulu var, edilmə üsulu var. Bizim elədiyimiz üsul ştark üsuludur. Bu deyək ki, ən qısa bir müddətdə, tez bir zamanda həm dölü xaric eləmək imkan verir, şu an doğulması əməliyyatında davam eləmə müddəti qısa olur. Üstə gəldi, əməliyyatdan sonraki, mən başına baxam, əməliyyatdan sonraki dönəmdə ağrılar demək olar ki, olmur, çox az olur. Biraz indi hiss eləyəcək, amma keçəcək. Əzələ qatı şeydir ya, başı saxlaması yaxşıdır, hə? Çox gərgindir əzələsi. Mən özümüzünkilərdə də girəməyib, bacım uşaqları. Silik səsini salam. Bugünkü əməliyyatımızın fəxri qonağı Ruhi xandı. Fəxri. Bəli, fəxri qonağı Ruhi xandı. Həkim olmasa da az qalır həkim qədər hər şeyi bilər. Artıq əməliyyatın gedişlərini çox gözəl bilir. İlahə doktor, öncəki uşaqlar yəqin ki, kiloları böyük olub, hə? Bəli, iri çəkili uşaqlar olublar. Əsasən də birinci uşaq. Ay, çıxır. Maşallah, əzələ qatı yaxşıdır. Ay, maşallah, başı çıxdı, çəkin də. Çıxın, hoş gəlmişsən sən. Ay, ilahi. Can, sözü bağladı. Can. Təmizlənək, hazırlanaq. Can. Bu nə? İki doğrunuz dünyaya gəldi, bu dövrdə də. Bu dövrdə də maması. İgidlərə ihtiyacımız boldu. İki bacının bir qardaşı. Mən güç də elədim. Yaxşı, getdik. Ayaysız. Getdik. Uşaq həkimi xalaların yanına. Gözün aydın olsun. Təbriklər. Oğul anası oldu. İndi Elvir balamızdır da. Bugün dünyaya gələn balamızın adı Elvir baladır. Adı ilə böyüsün. Sağ salamat. Ailəsinə yararlı, fəxirli övlad olsun. İlahə doktorun əməliyyatları möhtəşəm olur belə hər şey. Elə bir sehribazdır, tez. Necə çıxartdınız o uşağı tez, ay ilahi. Bizim elədiyimiz bu əməliyyatın həm o metodla edirik ki, daha sürətli olur, bir. İkincisi də ki, əlbəttə ki, hər iş təcrübədən artırdır. Təcrübə çox olduqca sürət də artır. Və əsas məsələ dəqiqlikdir. O da çox vacibdir. Dəqiqlik. Dikməyə dəməyə verməyəsiniz. Səsinə qulaq az. Sən, Amirə. Elvir indidən səs güy salır. Dikmək. Dinci. Bu keysəriyyə əməliyyatı üç müxtəlif metodu var. Klasik panişti sulu ilə eləmək mümkündür, Joel Cohen sulu ilə eləmək mümkündür və ştark sulu ilə eləmək mümkündür. Bizim bugünkü elədiyimiz metod ştark metodidir. Fərqləri nədir doktorların? Bu kəsiyin kəsiklərdədir, kəsiyin aparılma texnikasındadır fərqləri. Onları belə desəm də biraz qeyri bəlli ola bilər izləyicilərimiz üçün, ona görə demirəm. Amma ştark metodunda belədir ki, bütün qatlar bir kəsikdən, bir dərikdən açılır. Və burada çoxmaların da travma alma şansı çox aşağıdır. Əməliyyatdan sonra ağrı çox az olur.
ağrıkəsicilərdən istifadə çox az edirik. Daha komfortlu şəkildə xəstələr dururlar, gəzirlər və əmək qabiliyyətlərini də tez bərpa edirlər. Məsəl üçün, bu qızımız artıq axşam durub gəzəcək. Doktor, yadınızda da bir əməliyyatda belə iştirak eləmişdik. 2-3 gündən sonra gəldim ki, həmin xanımı siz artıq yola salırsınız. Bəli, bəli, bəli. Və mən orada demişdim ki, yəni həqiqətən də bizim də, mənim özüm də məsəl üçün bu cür əməliyyat olmuşam. Və çox əziyyət çəkdim. Bir həftə, 10 gün ərzində mən yataqdan dura bilmədim. Bəli, bəli. Və inandırım ki, sizə həqiqətən çox heyrətə gəldim ki, tez bu müddətdə ayaq üstə belə rahat bir şəkildə, hətta az qalırdı. Uşağı belə qucağına alır deyəsiniz. Bəli, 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 qucağında. Yəni, bizim hər bir xəstəmiz əməliyyatın günü və yaxud da sabahçı günü tam rahat şəkildə durur, gəzir, əmək qabiliyyətini bərpa edir, uşağını qucağına alır, əmizdirir. Yəni, uşağının bütün qayğısına qala bilir. Bu çox vacib məsələlərdən biridir. Çox adamlar bundan qorxur, doktor, ki, keseriyyə əməliyyatından sonra çətin olur. Yəni, bu deyirsiniz, o qədər çətin deyil də. Bəli, bilirsiniz necədir? Əlbəttə ki, ən gözəli, ümumiyyətlə, təbii doğumdur. Buna danılmaz faktdır. Biz həmişə təbii doğuşa üstünlük veririk. Sadəcə olaraq, əgər xəstənin təbii doğuşa göstərişi, əks göstərişi varsa, bu doğuş riskli bir doğuş sayılırsa, keseriyyə əməliyyatından göstərişimiz varsa, mütləq şəkildə keseriyyə əməliyyatı aparmaq lazımdır. Biz keseriyyə əməliyyatını niyə aparırıq? Biz keseriyyə əməliyyatını ana və uşağın həyatının mühafizəsi üçün aparırıq. Oğlumuzun səsi kəsmir. Elvin balamız. Bəli. İnşallah 15 dəqiqəyə artıq şöbədə mamasının qucağında olar. Ay, maşallah, belə tez. Bəli, bəli. Baxın, bura təmiz də. Mən bir ona baxım. Bu tərəfə. Ay, ilahi, ay, Allah. Mamaş, nə oxşuydu elə deyəsən, göyçəkdi. Qızlar atasını oxşuyur. Hə, Əmrə. İkinci mamasıdır. Aydın. Boş üstə. Sifarişə baxın, hələ. Dilarə, eşitdin də, Dilarə necə tikilibsə, Amirə elə tikilməlidir. Oğlunun adını oxudum qulağına. Belə gözəl ömür versin, inşallah. Həmdi surəsini də oxudum, adını da oxudum. Bu dişənin balan, bu dişənin balan. Öpmək istəyirsən? Olur. Uy, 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 nədi, nədi, Elvin, ay can, yaşı, yaşı, aparım şəni yat, aparım şəni yat. Can, ay Allah, şəkilərimizi çəkək, gidəm belə. Gəl. Deməli, Amirə qızımın bir sifarişi var. İki il bundan əvvəl bir yaxın qohumuna əməliyyat eləmişik, keysəriyyə əməliyyatı olubdur. İndi Amirə əməliyyatın gedişində deyir, doktor, mənim də tikişim elə tikərsiz. Heç nə bilindir, yeri bilindir. Ağrı hissələmirsən, qorxu yoxdur. Əsas məsələ nədir? Həkimlə pasiyentin öz güvəni, bir-birinə güvənin. O çox vacibdir. Görürsünüz, bir-birinə etibar edib güvənəndə bu cür nə deyə-deyə gülə-gülə də işimiz alınır. Qızımızın üzü gülür, ağrısı yox, özünü çox yaxşı hiss edir. Qəşəng, hər şey yaxşı, təmiz və artıq qarını qapadırıq, bağlayırıq, əməliyyatımız bitir. Doktor, niyə yatıstırmırsınız? İstəmir özü. Özünü yaxşı hiss edir, ağrısı yox, deyir, gülür bizlə. Yəni, ona görə heç lüzum görmürük.
İstəyərsə, əlbəttə ki, istəyə bağlıdır yatmaq burada. Yəni, Amirə qızımız deyir ki... Mən ilmi ağrıyan, uşaqları görən kimi dedim, yatıstırın da, bəsdir. Həsənimi qucağıma verən kimi dedim, da yatıstırın, bəsdir. Bəs Məhəmməd? Məhəmməd birinci oldu da. Birinci idi, hə, hə. Mən də orada demişdim də, həkimə demişdim ki, adını qulağına oxuyarsınız. Bilirdim, birinci çıxan Məhəmməddir, ikinci demişdim, adı Həsəndir. Allah adları ilə böyüksün, gözəl adları var. Gözəl bəxtləri olsun. Amin, Allah bütün balaları xoşbaxt eləsin. Oğul anası olmaq bir başqadır. Bəli, indi bax, onun hissini yaşayacaqsan, Amirə. İndi sən onun hissini yaşayacaqsan, qızım. İnşallah. Öz ağlın qızlara getməsini, oğlanlar dəcəl olur, biraz çətin olur onlar. Çətin olur, onlar ümumiyyətlə, bəli, çətin olur. Birincisi var, 10 uşağı bərabərdir, qızım. İndi görə oğlan nə olacaq, bəndi. Dəcəl qız, hə? İlk uşaq deyirlər, dəcəl olur ümumiyyətlə. Mən də ilk uşaq olmuşam özüm. Hə, deyilənə görə çox dəcəl olmuşam, doktor. İndi də zəmanə uşaqları tamam başqa deyil, həvvəki kimi də deyil. İndi... Çox bilmişdilər indi. Hamısı öz hüquqlarını tələb edir. Əlbəttə orası elədir. Hamısı. Məktəbdə də sağ olsunlar. Öyrədirlər. Öyrədirlər öz hüquqlarını. Hamı evdə öz hüququnu tələb edir. Əməliyyatımız bitdi, hər şey yaxşı. Əskərlərimizdən, iqidlərimizdən biri də gəldi. Bu dövrdə xüsusi ehtiyacımız var iqidlərə. İnşallah xeyirli evlad olsun. Vətəninə, ailəsinə. Layiqli. Olar inşallah. Vətənpərvər bir oğul olur. Bəli, bəli. Nə qədər ki, bu erməni mənfurları ilə biz qonşuyuq, onlarla yaşamağa məhkumuq. Bizim belə iqid oğullara ehtiyacımız hər zaman olacaq. Allah onları qorusun. Sağ olun, xeyirli olsun. Şöbədə görüşək inşallah. Görüşərik inşallah.